Trend İnformasiya Agentliyi və Türkiyənin Albayraq Media Qrupu ilə birgə yaradılan Türk Dünyası adlı ilk rəqəmsal layihənin təqdimatı keçirildi. Təqdimat mərasimində Azərbaycan və Türkiyə media qurumlarının rəhbərləri, Türkiyənin və digər türk dilli ölkələrin səfirləri, diplomatlar, millət vəkilləri və digər qonaqlar iştirak etdi. Qlobal informasiya məkanında beynəlxalq təhlükələrin qarşısının alınması, mövqelərimizin möhkəmləndirilməsi, informasiya sahəsində xarici siyasət təşəbbüslərini təmin etmək üçün bu son dərəcə mühüm əhəmiyyətə malik strateji platformadır. Bu müstəvidə əsas fəaliyyət istiqamətlərimiz xarici media resurslarında və qlobal sosial şəbəkələrdə dezinformasiyaya qarşı birgə mübarizə aparmaq və dünya ictimaiyyətini düzgün məlumatlandırmaqdır. İlk dəfə həyata keçirilən layihənin məqsədi türk dilli ölkələrin ortaq tarixi, dini, mədəni və ana dili dəyərlərini əsas götürərək türk dünyasının həmrəy kommunikasiya platformasını yaratmaq və kontenti birbaşa informasiya mənbəyinə çevrilməkdir. Trendlə Albayraq Media Qrupunun işbirliyi bu kenetlenmeyə yeni əllərin də eşlik etməsi və bu coğrafyada yeni birlikteliklərə yol açmasını diliyorum, kutluyorum. İyi bir işe vesile oluyorsunuz. Sizleri, her iki grubu da. Həmçinin ölkəmizin türk dilli dövlətlərlə əməkdaşlığın inkişafı məqsədi ilə yol xəritəsi hazırladığı qeyd olundu. Bununla yanaşı tədbir zamanı informasiya və kommunikasiya sahəsində əməkdaşlığın genişləndirilməsinin qarşıda duran prioritet istiqamətlərdən biri olduğu vurğulandı. Bir vaxtlar klasik ənənəvi jurnalistikanın müəyyən üstünlüklərindən bəhrindən media təmsilçiləri artıq yeni dövrün yeni qurallarını və yeni trendləri ilə üzləşdirlər. Bu baxımdan mən düşünürəm ki, bizim Türkiyənin mediasını, mətbuatını tənzimləyən qanundan da öyrənmək vaxtımızdır və nəzərə almaq lazımdır ki, Azərbaycanda media haqqında yeni qanun layihəsinin üzərində ciddi iş gedir. Layihənin unikal proqram təminatı layihənin daha da təkmilləşməsinə və yaradılan rəqəmsal platformaya digər türk dilli ölkələrin də media qurumlarının qoşulmasına imkan verir. Türk birliyinin hər alanda güclənməsi gərəkdiyinə olan inancımız tamdır. Qarabağ zaferi türk birliyinə gidən yolu da açmıştır. Bunlardan bir tanesi de medya alanında işbirliğidir. Bu işbirliğine şu anki Türkiye Board'a yeni katkılar olacaktır. Medya ajanslarının da buraya katkıları olacaktır. Platforma katılacaklarına inanıyorum. Ne kadar güç olursa o kadar çok el birbirlerine kenetlenir. Rəqəmsal platformanın mobil versiyası da mövcuddur. Mobil versiya gələcəkdə bütün platformanın inkişafı və təkmilləşməsinin əsasını təşkil edəcək.